Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 13-ü akşam saatlarından etibarən noyabrın 14-ü səhər saatlarına dek Basarkeşər rayonunun yuxarı Şorca, Zərkənd, Əzizli ve Cermuk yaşayış məntəqələrində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Zəyli, Yellicə ve İstisu yaşayış məntəqələrində yerləşən Azərbaycan ordusunun mövqelərini snayper tüfəngi, qumbar atan ve müxtəlif çaplı atıcı silahlardan istifadə etməklə heç bir səbəb olmadan fasilələrlə intensiv atəşə tutub. Bu arada Müdafiə Nazirliyi xəbər yayıb. Bildirilib ki, eyni zamanda Rusiya sülh məramlarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri Muxtarkənd yaşayış məntəqəsi tərəfdən bölmələrimizin mövqelərini müxtəlif çaplı silahlardan istifadə etməklə heç bir səbəb olmadan fasilələrlə intensiv atəşə tutub. Qarşı tərəfin təxribatlarının, həmçinin döyüş mövqelərinin gücləndirilməsi məqsədi ilə apardıqları mühəndis işlərinin qarşısını almaq məqsədi ilə Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat tədbirlər görülüb. Azərbaycan ordusunun şəxsiyyəti və texnika baxımından itkisi yoxdur. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarət altındadır.